gedirəm Şəkiyə maşın almağa. Yenə ən fərqli əhvalatlar adi günlərdən birində. Beləliklə maşını aldım, xeyirli olsun. Hələ ardı da var. Əyləncə öz yerində. Yeməyi də unutmadıq. Üstəlik tortumuz da olacaq. Qaymaqlı kremdən super bir təmdir. Mahnımız da. Ay qız məndən üstün dərmə amandır. Birazdan ARB-də sponsor Aura. Yenə adi günlərdən biri gedirəm Şəkiyə maşın almağa. Bəli, bəli, Niva alacağım, onunla Finlandiyaya gedəcəm. Bəli dostlar, bilirsiniz ki Finlandiya səfərim var, hər birinizi xoş gördük. Baxın, bu formada 80-ci ilin Nivasını axtarırdım və saytlara girdim, axtardım ora, bura, Şəkidə tapdım. Və səhər saatlarıdır və mindik maşınımıza və gedirik Şəkiyə. Şəkiyə dostlar, mən maşından o qədər başım çıxmır, peşəkar deyiləm. Qohumumuz var, bibim gezinəsi, Zaurdur, indi Neftçalanın qoltuq kəndinə gedirəm. Bura, bu məhəllə onların məhəlləsidir və giririk həyətlərinə. Deyirəm ki, Zahur gedə bilərsən, dedi, heç bir problem yoxdur. Oğlu aqildir və həyətdə balıqçıdır, Neftçalada, qoltuqda ümumi hamı balıqçıdır və bu löhtgə dillərdə biz tərəfdə qayığın təmir edir, tez paltarını dəyişir və minirik maşına, gedirik Şəkiyə. Niva, yəni Finlandiya səfəri zamanı mənə çox kömək olacaq, 0-1 ilə gedə bilmərəm. Biz bilirsiniz ki, yayda 0-1 ilə İtaliyaya getdik. Televiziya tamaşaçıları da inşallah bizim Finlandiya səfərimizi dekabr ayında izləyəcəklər. Yəni canlı-canlı, yəni hər həftə gedib çəkilişlərimizi eləyəcək. Hər həftənin bazar günü saat 3-də bizim videoları, verilişimizi daha doğrusu görəcəksiniz. Və gəldik uzaqda dayandıq. Neftçalardan Şəkiyə təqribi 400 kilometrdir. Uzarda bir iki tikə yemək yedik və daxil olduq artıq Şəkiyə. Bura Şəkinin dağlıq olmayan hissələridir. Yəni aran hissədən daxil oluruq, yavaş-yavaş meşələr başlayır, yaşıllığı görürük və hava da yavaş-yavaş qaralmaq üzrədir. Şəkidə mərkəz məhəllədə bir dənə maşın tapmışıq. 3300-ə belə təqribi deyir, amma mən düşünürəm o maşını alım, təmir elətdirim, yaxşı bir formaya gətirim. Amma bir də şey fikirləşirik ki, bunu alıb o qədər xərc qoymaqdansa biraz biz təzə maşınlar, baxırıq maşını ora bura, ay Allah, maşın nə gündə. Maşın mənə demişdi ki, 5 problem maşındır, maşında 5 sözü var, yəni problemdir ancaq, yəni hər yeri maşının çürük, orası burası, zar dedi fərd alma. Amma mən tək gəlsəydim, bu qardaşdadır, bu maşını mən alacaqdım. Dedi, indi maşındır da, üstdən orasını burasını düzəldərik, eləyərik, gəl sürəyə baxaq. Zar deyir, yox, sürmək lazım, deyirəm, gəl sürəyə də baxırıq. Və birinci deyirəm ki, Zahur, sən bir də sağına sonuna bax, deyir, burası da əzilib, orası da əzilib və maşını sürürük, bu listinə rusca razdatka deyirlər, qoşqu sistemi, ta-ta-ta-ta-ta-ta, inan Allaha ki, vibrasiya var. Mosta belə eləyir, belə bu formada səslər çıxardır, Zahur sürür, sonra mən sürürəm və görürük ki, mən o vaxt 2011-ci ildə Nivam olub, amma bu klasik Nivadan məndə olmayıb, bu maşın 83-cü ildir. Maşını almırıq, zar qoymur, deyir, alma, bu maşını dördür, amma yaxşı da yazar, alma. Gəldi biz ki, şirniyyat aldıq, dedik, qaydaq Neftçalıya. Elə qaydırdıq, İnstagramda görüb dostum Tofiq, zəng elədi ki, ay Fərid getmə. Deyirəm, niyə getməyim ay Tofiq? Tofiq mənim dostumdur, otaq yoldaşım olub, 3-4 il bir yerdə qalmışıq və dostluq. Dedi ki, mən sənə üçün Oğuzdan maşını tapmışam, gəl. Bilirsiniz də bu dağlıq zonu olduğu üçün buralar, burada Niva çox olur. Və gəldi Oğuz'a. Oğuz'a gəldi və Oğuz'da Tofiq mənə apardı, Tofiq maşındır. Dedi, bu da bu yaxşı maşındır, 190-dır, bilirsən nədir? Dedim, Allah canına sağ eləsin Tofiq, bunu almıram, mənə Niva lazımdır. Bir dənə, bu Niva, Niva ilk baxışdan aşıq oldum. Həqiqətən, maşının o duruşu, 89-un maşınıdır, zar deyir, bu maşın budur. İndi tam klasik deyil, bir-iki detalı çatışmır. İnşallah onları da dedim ki, aradan qaldıraram. İçinə baxırıq, ora baxırıq, bura baxırıq. Görürük ki, həqiqətən biz axtardığımızdır. 8000 manata deyir, dedim, yox, 8000 buna vermək olmaz. Dedim, ora, bura, ora, bura danışdıq. 7000-ə düşdü, amma bilirəm, 7000 də biraz bahadır, amma neyiniyək? Qaranlıqda baxırıq orasına, burasına, analiz edirik. Üstdən boyanmalıdır yüngül, amma öz boyasıdır, öz detallardır, yüngül.
dəyinmiş yerləri var. Amma indinin Nivaları belə olmur. Mən ona görə təzə Nivalı Finlandiya gedmirəm. Ona görə köhnə axtarıram. Baxın, bu maşının rəngi də yəni qeyri-adidir, fərqlidir. Belə rəngdə Niva demək olar ki, yoxdur. Ona görə bu maşını bəyəndim. 7000 manata razılaşdıq və maşına pulu saydım və bu maşını aldım. Allah xeyir eləsin. Maşın kolleksiyama biri də daxil oldu və Niva, Niva, Niva. Dostlar, beləliklə maşını aldım. Xeyirli olsun. Super bir Niva. Tofiq deyir ki, bu qədər yolu gəlmişsiniz. Biz sizi bıraxan məlum. Qalın gecəni, qalmağa yer falan dedi təşkil edici, narahat olma qonağımızsınız. Və dostlar, gedirik Tofiqlə, qardaşı Cavid də gəlir və bizə aparırlar qəşəng qonaqlıq verməyə. Deyirəm, Allah canınızı sağ eləsin. Bura Oğuzun mərkəzidir. Maşını da sürməmişəm hələ, hələ ki, maşını sürür Zaur. Mən də deyirəm ki, inşallah sabah sürərəm də, gecə vaxtıdır. Və gedirik biz restoran olan tərəfə, burada Oğuzun dağlıq hissələridir, meşəlik hissəsi daha doğrusu və gəldik, oturduq burada, bir tikə bu ev sayağı tuşonka gördük və tuşonka idi və bu verilişdə dostlar hələ ki yemək pişirmürüydü, hələ ki maşın almağa gedmişsiniz, əhvalatlarımı izləyirsiniz də siz bizim yol əhvalatlarımızı. Beləliklə tuşonka, kartof, belə yüngül var idi və getdik qalmağa, dostumuz Tofiq burada bədən qalmağa bizə yer təşkil elədi, əlimi qoymadan cimə salım, dedi sənə usuz. Bugün 7000 manat verin maşın almışsan da. İndi bilmirəm, bəziləri deyir ucuz almışsan, bəziləri deyir baha almışsan. İndi ola bilər de, indi əsas o da istədiyimi tapdım. Belə şeyin mən çox söhbətini eləyən deyirəm. Şükür Allaha maşınımızı aldıq, gecəni keçirdik, səhər asıldı. Maşının gözəlliyini səhər gördüm ya. Bu rəngdə, bu yaşıllıqda, bu gözəllikdə. Özüm, maşına gözüm deyəcək ya. Və maşına minirik dostlar, çıxdıq yola, səhər saat 7-dir və biz getməliyik Nefsalaya. Və Nefsalaya doğru irəliyirik. Nefsalaya da buradan demişdim 400 kilometrdir, yenə Zaur maşını sürür və biz yolda dayanıb indi maşının düdük təkərlərinə baxaq, havasına, orasına, burasına və biz davam edirik. Artıq Şəkinin dağlıq hissələrinə çıxdıq. Buradan ki, dostlar, Ləki yoluna çıxacaq, oradan Kürdəmir yoluna çıxacaq. Bu formada Neftçalaya gedəcəyik. Yəni, o biri yolda bağlıdır. Bakıdan gələndə də mən bu yolla gəlirəm. Biraz uzun olur 100 kilometr, amma ki, rahat, konfortlu yoldur. Və maşın da həqiqətən normal hərəkət edir. 110-120 yolda nə yazılıbsa sürürük, yaxşıdır. Və təbiət də öz yerində. Yolda bunun işıqlarını açırıq, bilmirik. Qanun vericiliyi də nədir? Dedik, qayda pozmayaq. Sonra dedilər ki, bunun cəriməsi yoxdur, taxmaq olar, həndə eyb yoxdur. İndi mən bunun qabaqdakı o radiator barmaqlığını dəyişəcəyəm, güzgülərini dəyişəcəyəm və digər işlər görəcəyik. Bu maşını klassik Niva formasına gətirəcəyik. Yolda dayandıq, bir dənə qəşən xəngəl də yedi. Xəngəl etmə bizə əngəl, gedək çataq Neftçalaya. Maşını qoyaq qaraja. Şeir demək istədim, alınmadı. Qardaşlarla burada sağollaşırıq və biz yolumuza davam edirik. Və yolda nar alırıq. Burada bilirsiniz ki, bu tərəfdə Kürdəmir tərəfdə, Göysay tərəfdə narı ilə məşhurdur. Qəşəng Kürdəmir narı alırıq və yolumuza davam edirik. Beləliklə gəlib çatdıq Neftçalaya, həyətimiz və bu gecə biz həyətdə Nivanı salamladıq, qarşıladıq. Gedirəm göbələk yığmağa. Artıq növbəti gündür Nivada bəzi işlər gördürmüşük də. İndi bəzi dəyişikliyi eləmişik, radiator barmaqlarını falan dəyişdik və dedik ki, yoldaşımla gedək göbələk yığmada sizə qəşəng video təqdim eləyək. Neftçalan Mayak kəndinə bu Nivamızla gedirik. Nivanı xotladım, ta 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 elədi və qəşəng bir dəfəyə xotlandı. 100 min gedib bu maşın, bir şey getmir bu maşın. Əla gedir və çıxırıq dostlar, biz qırağa gedirik Mayak kəndindən. Göbələk yığacağam, gətirəcəm və bu göbələkdən dadlı təam hazırlayacağıq. Bura bizim məhəllədir, bu bizim qazlar deyil, qonşunun qazlarıdır. Qazlarla sağollaşıb gedirik Mayaka. Mayak Banka qəsəbəsindən sonra yerləşir və biz düşünürük ki, yolsuzluq şəraitində bu maşını yoxlayaq, görək necə özünü göstərir. Yeni kameramız, yeni deyirəm, artıq köhnə kamera çıxardıram və yuxarıdan 360 bir dənə görüntü. Görürsünüz, maşının damı da artıq boyası bozarıb və inşallah boya almışam. Bir neçə gündən sonra Malyar, Neftçalalı Malyar boyaçı Vüqar maşını yüzdən boyayacaq. Mələkə sağ olsun, nə yaxşı mənim kadrlarımı çəkir bu formada və gəldi Mayak bayraq meydanından girirsən, artıq Mayakın girişi, yəni Mayak kəndinə gedən yolun girişidir və bəndüsü gedəcəyik burada, çünki sağda solda göbələk yolğunluqlar var, orada göbələklər var.
və qəşəng mənzərə, Kür çayı sağda, sağda idi, solda, solda, solumda. Yolsuzluq şəraiti, əsl Nivan yoludur, yəni hələ ki dördünü qoşmamışam, hələ ikisidir, amma əla gedir də maşın. Burada belə qəşəng bir seyrancaq görürəm və maşını saxlayıram burada. Deyirəm Məlikə, birazdan biz göbələyimizi yığarıq. İndi isə nağıda odur ki, maşında termosda çay götürmüşük. Bir dənə seyr eləyə buraları, bir dənə gözümü belə baxıram sağa, bir dənə baxıram sola və stolsunu götürürük. Və dostlar, başlayırıq. Neynəməyə? Bir stəkən dedik çay içək və yolumuza davam edirik. Belə çantamızdan biz termosumuzu çıxartdıq. Hazır hər şey var da, yəni hazırdır, hazır, hər şey hazırdır. Və çay içəcəyi, Kür çayı, yəni nefsalı da yəni insan istəsə, yəni oturursan evdə boşluqdan adam bilmir ki, neynəsin. Görsən, gəzmək olar, törə getmək olar, ora getmək olar, bura getmək olar. Həm də ki, bu Nivanın testini etməliyəm ki, Finlandiya yola çıxacam axı inşallah bu maşından. Və görək bu maşını özünü necə göstərəcək. İndi birazdan dördünü də qoşacağam, indi biraz palçıqlıq yerlərə girəcəm. Və neynirik? İndi də gedirik göbələk yığmaq. Baxıram orada köhnə göbələklərdir, heç bir göbələk falan tapa bilmirəm, amma çox dadlı olur buranın göbələyi. Mirir Niviyə direkt gedək qabaqda bəlkə tapdıq, artıq mayaq kəndi tərəfə. Məlikə yola deyirəm, bəlkə şeyə gedək Kürlə dənizin birləşmə yerinə. Mən 30 ildir Neftçalda yaşayıram və heç vaxt oraya getməmişəm. Və bura deyəsən mayaq kəndidir və burada itdir və burada elə bir burada yol çəkiblər, kəndin içinə qədər yol var, amma mən bənd üstü gedirəm də. Burada da yolsuzluq şəraitidir, bu formada yola davam edirik. Ümumilikdə havası adama belə xoş təəssürat bağışdır. Yoddur axı, Neftçalan torpağı, biraz şehli filan, qəşəng hava var, yəni atmosfer əladır. Və pəncərə də açmışıq bir damcı, noyabr ayında da belə hava tapmaq mümkündür. Yəni bugünkü yəni, çəklikdir, yəni köhnədir. Və beləliklə yolumuz davam edir. Sağda bir dənə yaşıllıq görürəm, düşürəm maşından, baxıram, görürəm ki, görürəm göbələk var yoxsa yox. Görürəm ki, bura bax, heç göbələk yoxdur da, yəni göbələk yoxdur, taynağaraq. Ay, evdə də demişəm ki, ana, gələcəm göbələk bişirəcək. Ana da mənə gözləyir. İndi burada bir dənə göbələk yığan da yoxdur, kimdənsə göbələk alım. Bəlkə səhv vaxt gəlmişəm də, indi sabada bir gündə gedərəm. Kör peşman yenidən minnəm Nivaya, deyirəm, bu nəsə eləməliyik də, bu gəlmişik, bu maraq qatmalıyıq. Dedik, getdik. Deyir, hara geçsin Fərid? Deyirəm, gedək qabağa da, görək qabağımıza nə çıxır. Artıq bura bax, insan riz yox, sovet dövründən qalma köhnə binalar, bilmirik nəm, nələr, ora, bura yol davam edir, yol getdikcə də pisləşir və davam edir, bir maşın taktuk, taktuk, taktuk. Məlik edir ki, elə bir şeyə gedək, safariyə gəlmişik. Göbələk olur burada. Harada? Yaxşı, sağ ol. Qardaşdan göbələyin yerini soruşuram. Yazıq nə bilsin, göbələk elə bir əlindən qoy, belədir orada da. Qardaş uşağı da salamlayır, baxsın zəhmət keçdi, heyvanları evə aparır artıq, axşam üstüdür. Halaldır, zəhmət çəkən insanlara, kənd uşaqları həqiqətən tam başqadır. Zəhmətlə, əziyyətlə özlərinə gün ağlayırlar. Və davam edir yolumuz davam edir, yolğunluqları keçə-keçə, uzun incə yol gedə-gedə görürəm ki, burada 2 nəfər balıq tutur. Deyirəm, dəyir, yox, dəymir, balıq da yox, dedim, pul verib balıq alardıq, nəsə eləyərdik, nə evdə gözlüklər axı. Və yolsuzluq şəraiti daha da artıq, kürün izləyə-izləyə gedirik də, bu kür inansız, bu şeydə başlayır Ardahanda, Türkiyədə, Gürcüstan, Azərbaycana fırlanır, gəlir Neftçala da burada pitirdə, nə, bir ara Neftçala elə bir duzlaşmış da, bu burdan gəlir də. Və gəldi bu kürün bu yerinə, batdı. Batdı? Gördün batmadı. Niva de bu, Niva. Niva haqqın verdi həqiqətən. Niva belə də dünyada bir nömrəli bu. Öz sinifində nömrə 1 də, bu Nivadır. Və burdan qayıdıram, orada balıqçıların yanına gedib, balıq dedim, nəsə alım eləyim, onların yanına gedə bilmədim, batdım. Eybi yoxdur, yenə də bu yollarla davam edirik, qalxırıq, düşürük. Yəni demək istəyirəm, kür gəlir, burada dənizə tökülür. Bu köhnə mayaqdır, bu kəndin adı dələ mayaq kəndi ona görədir və bu mayaq o vaxt işləyib sovet dövründə və gəmilərə yol göstərib. Və kür artıq bitir, getdikcə bitir və kür burada dənizlə birləşmə yerində artıq
işler görünür. İndi bilmirəm görə nə iş görürlər. Yəni keçən il və ondan əvvəlki ildə Kür elə bir qayıtmışdı. Dəniz vurmuşdu suyu, Kürdə su azalmışdı. Düz Neftçalanın ortasına qədər dəniz suyu gəlirdi. Yəni həqiqətən Neftçalan maraqlı bir yerdir. Çünki Türkiyədə başlayan Kür çayı burada bitir və ən çökən yerdir də mən belə başa düşdüm. Və burada bənd vurma işləri gedir. Görsüz işlər davam edir. Və gəlib çatdığı məntəqəyə, yəni burada əslində turizm obyekti nəsə düzəltmək olar, həqiqətən mən düşünürəm ki, gələcəkdə bu şeylər olunacaq. Rayonun maraqlı budur da, yəni turist gəldi, hə, harada Kür gəlir burada bitir, maraqlı, nəsə burada kafe, yol eləmək olar. İnşallah gələcəkdə mən düşünürəm ki, belə şeylər olacaq. Gəlirəm burada işçilərlə söhbət eləyirəm, deyirəm, nə edirsiniz? Deyir, heç nə, Kürün qabağını kəsmişik, burada qoymur, orada tutuzlu su geçsin o tərəfə, bənd vurma işləri gedir. Burada da elə bir şey eləyirlər, yol açırlar, Kürdən su gedir ora, bir-birinə əlaqələri var. Bu formada sağa baxıram, sola baxıram. Bura Kür çayının bitdiyi nöqtədir. İlk dəfədir bura gəlirəm, Neftçalanın Mayak kəndidir. Və bura dənizdir, Xəzər dənizi, bu tərəfi isə Kür çayıdır. Baxın, belə yolsuzluq şəraitində gəlib çatdıq bura. Mayaka getmək istəyirəm o qülləyə, amma deyirlər yol çox pisdir. Hə, buradan qayıdırıq təzədən rayonun özünə. Burada qayalıqları görsünüz. Burada heç vaxt qayalıqlar olmayıb. Qayalıqları gətiriblər bura maşınla ki, suyun qabağını kəsməyə. Burada da balıqçı qayıqları, lötkələri var və buradan dənizə gedirlər. Bütün balıqçıları salamlayıram buradan. Və minirəm yenidən maşına, qayıdıram rayona. Anama bilmirəm nə deyəcəm. Deyəcəm heç nə yoxdur. Nəsə yoxdur, olmadı, nağaraq. Nə balıq oldu, nə göbələk oldu, indi quşun da vaxtıdır Qaşqaldağın. Qaşqaldağdan da ofçu falan da görmədim və mayakı buradan uzaqdan görürəm. İnşallah nə vaxtsa gələrəm, artıq hava qaralırdı, o gəlib o tarixi mayakı görə bilmədim və yolsuzluq şəraitində yolumuz davam edir. Artıq yavaş-yavaş gün batmaq üzrə saat 6-nın yarısıdır və burada qoyun sürüsü görürəm, bərəkət, maşallah, maşallah nə qədər var. Çobanı da buradan salamlayırıq. Və burada uzun qulaq görürük, eşək demək incir. Kameranı yana çıxardıram, bir dənə belə görüntü. Və gəldik çıxdı kəndin artıq özünə və buradan asfaltla indi davam edəcək yola. Artıq super bu kəndin özündən, Neftçalanın özünə qəşəng asfalt var. İnşallah bu yer, bura yenə də gələcəm. İnşallah burada gəlib balıq tutub, yemək pişirərik, nəsə fərqli bir şey eləyərik. Gördüm maşının altı, başı hamısı palçıqdır. Mən də indi maşına belə baxan deyirəm, ancaq bu Niva nəsə çox istəyirəm. Dedim, bu şor torpaqdır, Şəki maşınıdır, bu çürümüyüb indiyəcən, 89-un maşınıdır. Gedək bunu bundan Rəşadın yanında su vurduram altına başına, təmizlətdirirəm və yenidən qayıdıram evə. Verilişin bu hissəsində yemək sizə təqdim edə bilmədik, iyibi yoxdur, indi gecə olur, səhər inşallah qonaqlıq olacaq, qəşən yeməklər olacaq, dostum ilkin gələcək. Növbəti gün yenə də maşından başladıq və gedirəm balıq bazarına. Dostum gələcək və bilirsiniz ki, Neftçalaya gələn insanlar deyir ki, balıq, balıq, balıq. Ona görə balıq bazarından qəşəng balıqlar alacağım bugün. Bilirsiniz, videolarda göstərmişəm, verilişlərdə də bura Neftçalanın balıq bazardır. Deyirəm, qəşəng kütüm alım, nə bilim, qızıl balıq alım, Allah verəndən də baxaq görək nə alırıq. Bugün əziz dostum ilkin gələcək, ilkin Fuad dostum gələcək Neftçalaya və ona görə də biz balıq almalıyıq. Pulsuz versən götürərəm. Məndən dal gələcəm. Hə? Məndən dal. Valla, səndə mən sənin balığı yoxdur, damla balığıdır. Elə boğulu Kefal görürəm burada, kefal da alıram və başqa balıqlar da burada kütüm də gördüm, indi kütümü də aldım və dostlar, bazarlığımı elədim, bir neçə növ balıq aldım. İlkinə dedim ki, sənə üçün qəşəng balıqlar pişirəcək və balığı mən pişirməyəcəm. Neftçalada aşbaz var, Ülvi qardaşımız. Ülviyə dedim, gəl köməkli elə, dedi, heç bir problem yoxdur, qəşəng-qəşəng balıq pişirərik də sənə. Və bu etdiyim bazarlıqdır, digər bazarlığı atam eləyib. Və Ülvi gəldi, bu qardaş istedadlı oğlandı. Burada nə var? Kütüm var, nə bilim, asetirin var, sonra kefal var, sıf var. İndi biz başlayırıq, nə inirik? Dedi ki, sıfdan sənin üçün Ülvi, dedi ki, kotlet pişirək. Dedim, nə gözəl, kotlet də pişirəcəm. Kotlet, kebab dedim, heç bir problem yoxdur. Kütümü təmizləyir, balıq təmizləyir. Baxın, bu formada təmizləyir, pulcuqlar çıxır, içi çıxır. Amma kütümün, dostlar, kürüsü olmadı. İndi bu vaxtda kürülü kütümlərdə olur. Kütüm balığını həqiqətən çox sevirəm. Qiymətli dostu kütümə, o boyda kütümə 30 manat pul verdim. Və digər balığın da, görürsünüz, qabıqların soyur. Bu balığı da
doğrama qaydası var da. Yəni bəzi adamlar bu balığı bişirə bilmir, eləyə bilmir, qalın eləyir, ədir, əti bərk, amma elə deyir, baxın bu formada doğranılmalıdır. Bu formada ortasındakı o xırt-xırt da çıxır. İndi bəzən mən o xırt-xırtdan xoşlayıram, amma yeyilməli deyil. Atam da qızıl balığı aldı gətdi. Dedim ki, ata ata yox, ülvi. Keçən dəfə narla bişirmiş, ondan da bişirsin. Heç bir problem yoxdur. Nə lazımdır, bişirəcəyik. Beləliklə qızıl balığı doğradı. Narı burada gilələyirlər və ət maşının gətirdi və sıfı çəkir. Ət maşınında və sıfdan da qəşəng kotlet olacaq. Super. Kütüm burada, sıf burada, bütün balıqlar hamısı bir-bir burada öz növbəsini gözləyir. Kütümdən kabab elədi, anam da doğa bişirdi. Ardınca isə qızıl balığı bu formada qızartdıq. Qızardırıq bunu qəşəng-qəşəng, soğanı doğda doğrayır ülvi. Və bu formada qızarmış balıqları yığırıq bu tərəfə və soğanı atdı, soğan qovrulacaq. Mən də deyirəm, ilvi gəsən kömək eləyim, soğanın da üzərinə şey atılacaq da, yəni o balıqları atacaq. Kəsən də mən eləmişdim, indi bu resepti çoxları bilir və lülə elədi ilvi. Görürsünüz, ağ balığın yağlı yerlərindən heç quyruq-quyruq vurulmur, qalır da. Yəni balıq lüləsi ilk dəfə idi görürdüm. Bu formada balıq lüləsi elədi, burada da narlı balığı pişirdi. Bir də dedi, kərə yağı da atım üstünə, dedim, problem yoxdur və kərə yağını da atdıq. Və manqala biz balıq lüləsini qoyduq. Yəni balıq lüləsini mən ilk dəfə tadacağam. Çox dadlı görünür. Belə elə lülə hazırdır. Bir damcı istilik dəydi, bəs eləyir də. Və balığı kababa çəkirik. Balığa da biraz tomat vırsan, biraz da günəbaxan yağı vırsan, olur əla. Və burada da kütümlər öz yerində, atırıq suya. Kütüm deyirəm ya, kefalı qaynatdıq, bir damcı istilik dəydi, bəs eləyir. Kefalı belə yeyəsən. Yəni başqa cür yeməyə lazım deyil. Ardınca isə kotlet, bəli, bəli. Orada da sıf balığından kotlet əla alınır, içinə göy-göyərti də vurdu onun və bu formada sıfdan kotletimiz də hazırlandı. Yəni, bugünkü günümüz balıq günü oldu və gecə oldu, ilkin gəldi. Bu oğlanın adı ilkindir, ilkin Fuad. Mənim dostumdur və ifaçıdır, müğənnidir, çox gözəl səsi var, illərdir dostluq eləyirik, çoxları tanıyır ilkini. Və Rəsul gəldi, dedi, o maşını istəmir, bu maşını, mən ilkinin maşında oynamaq istəyirəm. Atamla da görüşdülər və rəsmi hissə, yemək hissəsi başladı. Bir damcı da kebab elədik və süfrəni də bacım qızı Aybəniz kömək eləyir, süfrəni qurmağa və beləliklə bizim məclis başladı. Buradan ilkini yenə də təbrik edirəm. Əkiz övladları olub Afina və Fuad. Allah saxlasın. Suallarımda heç cavab tapmay mən, tapmay mən. Səni yaxşı qərar etdim mühabbət. Kimdə xəta, kimdə əyib bilmək mən, bilmək mən. Yatda düşə yodub dildən qoymay mən. İlkinə dedim ki, özbək mahnısı oxuyursan, getdi piyanonun qarşısında Azərbaycan mahnıları ifa etməyə. Qaşın kəmandır, qaşın kəmandır. Ay qız məndən üz döndərmə, amandır. Gözəl məndən üz döndərmə, amandır. Həsrətinlə hər zaman. Dostumdur deyə demirəm, ilkinin səsi həqiqətən möhtəşəmdir. Qəşəng ifa edir və ilkin bildirir ki, mən getməliyim. Deyirəm, ilkin hara geçsən, ay ilkin bu vaxtı. Deyir ki, gedirəm. Deyirəm, şirniyyat bişirəcəyə indi. Deyir, yox, gedirəm. Deyirəm, oldu ilkin. Ged, sağ salamat və biz şirniyyatımızı bişiririk. Gözüm kaldı bu yollarda, ağla göz, ay göz məndən üz döndərmə, amandır. Həsrətinlə hər zaman, həsrətinlə hər zaman. Gözüm qaldı bu yollarda, ala göz.
Adi günlərdən birinin sponsoru Avradır dostlar. İllərdir əməkdaşlıq edirik və illərdir xanımlar, elə biz də, ailəmiz də Avranı yaxşı tanıyırıq. Avra kağız dəsmalları bizim mətbəxtdə ən böyük köməkçimizdir. Biz sarı bezlərə yox demişik və təkcə mətbəxtdə yox, evin müxtəlif sahələrində biz Avra kağız dəsmaldan istifadə edirik. Sil, hopdur, qurula. Həm üç qatlıdır, həm keyfiyyətlidir, ən əsası da gigiyenikdir. Avra, sadəcə kağız deyil. Və biz dostlar bugün qəşəng bir tort fason bir şey bişirəcəyik. Sevdə xanımı tanıyırsınız. Keçən dəfə də gəlmişdi bizim verilişlərə və bugün bizə lazımdır qoz, damla şokolad, qaymaq, yəni sonra qatlaşdırılmış süd, yumurta və nə bilim müxtəlif növdə şokolad ərinmişləri, un, şəkər və başqalar. Sizə bu dəqiqə Sevdə xala, anam və mən çox maraqlı bir tort deyə bilərik Sevdə xala buna. Olar, pirojna tort. Pirog filan, yəni belə tort deyə buna el arasında nə deyirsiniz siz? Həm aysberg deyilir, həm panço deyilir. Panço deyirlər, aysberg deyirlər. Qaymaqlı kremdən super bir təamdır. Ana, necəsən? Yaxşıyam. Tamaşaçıları salamlayıram. Nə gözəl. Sizlə salamlayıram. Nə gözəl. Və dostlar, anam artıq yaxşı danışmağı öyrənir. Axırda mən də geridə qoyacaq inşallah. İnşallah. Və Sevdə xala, maşallah, maşallah. Sevdə xala, başlayaq. Başlayaq. Ana, bugün nə roldasın sən? Mən kömək eləyəcəm Sevdə xanıma. Nə gözəl, nə gözəl. Başlayaq köməyə. Başlayaq. Mən lazım dönəm. Mən də qıraqdan baxıram. Yox, sənsiz duz olmur axı verilişi. Mən heç nəmə danışmıram. Mən danışacağam. Sən duz qatırsan, şirinlik qatırsan verilişə. Nə gözəl, nə gözəl. Siz iş görəsiniz, mən danışacağam onu sonra alacaq. Başlayaq, nədən başlayırıq? Əvvəl həmişə kimi yumurtadan başlayırıq. Bu forması yumru olaq, onu necə indi yumruya susun? Görəcək. Başlayaq. İnşallah görəcək. Bu şiriniyyata Sevdə xala iceberg deyir, indi bir panço da deyirlər belə el arasında. Yumurtanı bir dənə götürür, ağın, sarısını atır bu tərəfə. Sonra digər yumurtanı da ağın götürür, sarısını atır bu tərəfə. Yəni proses dostlar bu formada ağla sarının ayrılması ilə baş verir. Bu formada biz götürür biraz qabartma, atırıq, vanil atırıq. Yumurtanın içərisinə, yəni ağının. Deyəsən, bizə olacaq. Bəli, bəli. Qarışdırılır, qarışdırır, qarışdırır. Ağappaq formaya gəlir və ağappaq formaya gələndən sonra biz orada proses edəcəyik. Bizə, bəli, bizə hazırlayır. Anam da baxır, Sevdə xalaya kömək eləyir. Anam qoymuşam da öz yerimə aparacı. Mən də səsləndirəm. Biraz şəkər atır, 2 qaşıq, 3 qaşıq və gördüyünüz kimi qəşəng forma alınır və altdan görürsünüz burada resept yazılıb da hansından nə qədər lazımdır, hamısını yazmışıq. İndi mən səsləndirmə zamanı bəzi səhv eləyirəm. Sarının içinə də 1 qaşıq, 2 qaşıq, 3 qaşıq, 4 qaşıq və şəkər atdı 4 qaşıq və bu gördüyünüz bizeni, bu hamısını bir yerdə eləmək olmazdı ki, bizeni atdı içərisinə. İndi də proses bu formada gedir. Sarı ilə ağ bizi bu formada qarışır. Qarışır, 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 qarışır. Anam deyir, ver mənə, bir də mən də eləyim, anam da eləyə bilir. Bu formada maye bir formaya gəlir, çıxır. Neçə qaşıq əlavə eləyək? Ümumiyyətlə, mən qaşıqla işləyirəm. Yəni ki, şeydə, porsiyadan da. Yəni, bir stəkan gedir də hərəsində. Reseplləri yəni aşağıda görürsünüz, anamla Sevdə xala arada danışırlar və unu əlavə edirlər. Görürsünüz, hissə isə unu əlavə edilməlidir və qarışmalıdır. Mən nə hiss eləmişəm? Sevdə xanımın reseptləri çox praktikdir, tez bazar hazırlanan bir şeylərdir. Kağız dəsmalından anam süfrəni silir, tərtəmiz eləyir və yağlı kağızı qoyur Sevdə xala. Bax, bu formada görürsünüz, hər tərəfin yağlayır və alınmış məhlul 2 dəqiqə alındı. Görürsünüz, keksik məhluludur və əlavə edir qabın içərisinə. İndi yayacaq. Yayacaq, nə maraqlı oldu ya. İndi bunu bişirəcəyik. Bunu indi bişirəcəyik. Bunun tort formasını nə formada salacaq? İndi onu birazdan görəcəksiniz. Maraqlı bir prosesdir. Bu tam tort deyil, amma tortdan datdıq da. Qoyduq sobaya, sobada bir neçə dəqiqə, təqribi 20-25 dəqiqəyə yaxın bişəcək, özünə gələcək və biz sonra kremi düzəldirik.
Və krem üçün lazımdır bizə marketlərdə satılan maye, qaymaq. Biz xəmir yoğuran içinə atırıq qaymağı, qarışdırırıq, qatılaşmalıdır da. İçərisində biraz vanil atır, Sevda xanım 2 qaşıq vanil atdı, ardınca yenə qarışdırırdı. Vanil ona görə atır ki, təravətli olsun da, qəşəng qoxulu olsun. Qatılaşdırmış südə əlavə etdi, keçən dəfəki kremdir, eyni həmin krem, hansı Napoleonda etdiyi kremdir, qaymaqlı krem möhtəşəmdir, superdir. Qatılaşdırılmış südümüzü əlavə etdi. Və bizim kremimiz də hazır oldu. Qaldı nə? Qaldı ki, bizim orada keksimiz pişsin, hazır olsun. Biraz da əllə qarışdırmaq lazımdır ki, normal formaya gəlsin. Nə gözəl görünür ya bu keks. Artıq bişdi və mən peydə oldum. Hazır məhsulu gətirdim süfrəyə. İndi bu soymalıdır dostlar, tam olaraq soymalıdır. Sevda xalım çıxardı, deyir Fərid, baxı, gör nə qəşəng oldu. Dedim, əla, dedim, soba əla pişir. Biraz soba pişirməyib. Mən pişirmişəm bunu. Bu formada görürsünüz, üç buzaq formada doğruyur, xırda-xırda. Anam da doğruyur, mən də doğruyur. Bir dənə dadına baxıram, görürəm ki, super. Və davam edirik, başladıq yığmağa, hə? Çox fərqli bir prosesdir. Görürsünüz, biskviti doğradıq və əllə eləməyə lazım. Mütləq, bu proses əllə olmalıdır. Bu qaymaqdır. Baxın, baxın bu formada. Formada yığırıq bura. Anam orada nə kəsir? Hə, orada... Şokolad, karamel. Hə, bir də ki, şokolad jeli, karamel jeli. Karamel, onlar hardan almaq olar? Satılır da? Satılır, bütün şiriyyat marketlərində, mağazalarda. Yəni, satılır, hamısında satılır. Hamısında satılır. Və deyirəm ki, Sevda xala, neynirsən, deyir, bala, narahat olma. Götürür, batırır, çıxar, deyir, amma bu keksi ora batırıb çıxarmaq lazım, deyir, hə. Bu, deyirəm, düz olmadıq, deyir, yox, düzdür, bu formadadır. Və proses gördüyünüz kimi davam edir. Anam da burada qozu xırda-xırda doğrayır. Doğrayır. Sonra üstünə də damla şokolad atacaq. Biyozda damla şokolad və ardınca qoz damla şokolad. Deyirəm, bu olur elə bir tortun birinci mərhələsi. Deyirəm, sevdaqlar, qutarda tort hazır, deyir, yox, proses davam edir. Bir də əlimi silim kağız dəsmalından. Adam da bu qozları xırda-xırda doğrayır. Deyirəm, ana blender var da, özü niyə görsən? Deyir, yox, mən əlindən edir. Biraz karamel də hazır marketdə satırlar. Karamel alır, biraz əlavə edir. Yəni, burada oldu krem, qaymaqlı krem, qoz, damla şokolad və karamel. Və ardınca Sevda xala yenə də batırır, üzərinə qoyur ikinci hissəni, yenə də batırır, üzərinə qoyur ikinci hissəni. Deyirəm, bunu pütöv eləyər, deyir, nəl tort kimi, deyir, yox, sən bilmirsən, bunun dadı tam başqadır, bu biraz donandan sonra lap əla olacaq. Və proses görürsünüz, bu formada davam edir, artıq biraz hündürləşir, dağıq təpəyə oxşuyur, anım da burada qozu, deyirəm, ayana blender var da, deyir, balana rahatırma, əlimlə eləyəcəm. Və bir formaya gəlir və üzərinə yenə də qoz əlavə olunacaq. Mərhələ-mərhələdə, yəni burada qaymaq var, qatılaşdırılmış süd var, qoz var, şokolad var, krem, karamel var, bu tort. Necə pis ola bilər, necə bu dadsız ola bilər? Əlbəttə ki, dadlı olacaq və formanı bu formada verir, biraz dağ formasında damla şokoladı əlavə edir Sevda xala və ardınca isə qozları əlavə edir və əli ilə bu formada batırır ki, içərisinə doğru getsin və resepti də görürsünüz, nədən nə qədər lazımdır, hamısını dəqiqli ilə yazmışıq, verilişdə də görürsünüz, izləyirsiniz və şokoladın ərinmiş formasında olan hissəsini də üstünə əlavə edir və bizim tort, deyirəm, hazırdır, deyir, bəli, hazır, bu formada 2 dəqiqəyə bizim panço tortumuz hazır oldu. Anama deyirəm ki, bir dəqiqə qəşəng ultra Earl Grey-li çay dəmlə, dedi, mən o dəmlərəm, ətirli çay dəmləyərəm. Dedim, bir dənə ondan dəmlə, dəmlədi çayımız da orada qəşəng xoruz quyruğu dəm alır və keçirik yeməyə. Beləliklə, bizim təamımız hazırdır. Sevda xalələ, özün kəs görək, nə tər olur bu məsələ? Əslində, biraz bu soyduzda qalmalıdır. Əslində, bəli, indi amma ehtiyac yoxdur, biz yeməliyik bunu. Ay Allah, nə qızlar? Qalmalıdır, xala denəkən, soyducunda. Qalmalıdır. Çox yeni söz dedin. Fərz eləmsən ki, plodur. Allah'ım.
Və bugünlük də bu qədər, sizinlə sağollaşırıq. Növbəti həftədə çox maraqlı, çox gözəl vlog sizi gözləyir. Anam da sonda hər tərəfi dezinfeksiya edir, nə ilə, üzərliyi ilə. Növbəti verilişlərdə görüşərik. Sponsor Aura.